Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalıma xoş gəldiniz. Bu videoda mən fərqli və yüngül salat reseptini sizinlə bölüşəcəm. Keçək hazırlanma qaydasına. Əvvəlcə qaynamaqda olan suya 1 yemək qaşığı duz və 1 stəkan yarım makaronu əlavə edirəm. Kartofu doğrayıram. Yer kökünü doğrayıram. Xiyar turşusunu doğrayıram. Şüydü doğrayıram. Şüşə qaba makaronu, yer kökünü, turşu xiyarı, kartofu, konservləşdirilmiş yaşıl noxudu, zövqə görə duz, qara istiot, qatıq və mayonez əlavə edib qarışdırıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.